Mədəniyyət Nazirliyinin dəstəyi ilə hər həftənin şənbə və bazar günləri Afto FM-də yayımlanan Sinema Radio, Kino Radio kanalının 3-cü ənənəvi müasir audio-vizual baxış mükafatı təqdim olundu. Məlumat üçün bildirək ki, ənənəvi müasir audio-vizual baxış mükafatı il ərzində fəaliyyətində müasir audio-vizual düşüncəsi ilə seçilən şəxslərə təqdim edilir. Bu ilki mükafat 2021-ci il audio-vizual nəticələrinə görə aktyor, senarist Azər Aydəmirə təqdim olundu. Sinema Radio verilişinə, 107.7 FM, Afto FM dərin təşəkkürümüzü bildiririk. Mədəniyyət Nazirliyinə, əlbəttə ki, Mədəniyyət Nazirliyinə dəstəksiz. Bu tədbir, ümumiyyətlə, bu gözəl 6-cı günlər yayımlanan, bazar günü yayımlanan bu verilişdə olmazdı, dinləməzdi, bizi feyziyab eləməzdi. Hər birinə təşəkkür edirəm, dəyərləndirdiklərinə görə, qiymətləndirdiklərinə görə və bu il mənim adımın zərfdən çıxması əlbəttə ki, məni bir yaradıcı insan kimi çox sevindirir və stimullaşdırır, gələcəkdə daha yaxşı işlər görməyə vadar edir. Mərasimdə həmçinin gənc vokalçı Xəyyam Mustafazadənin ifasında Sənsiz və Odlar Yurdu kompozisiyası da səsləndirildi. Bugünkü tədbirdə xahiş etdilər ki, Sənsiz ifa edəyə bildiyinizə görə bu mərhum rejissorumuz Eldar Kuliyevin kinosundan, Nizami kinosundan ifa etdim. Digər mahnı isə Odlar Yurdu, bu Abşeron nəğmələri kinosundandır. Müslüm Maqamayev ifa etmişdi, sözləri Nəbi Xəzrinindir. Və indi inşallah gələcəkdə də belə planda var ki, bir-iki dənə kino çəkiləcək, ona soundtrack inşallah ifa etməliyəm. Allah eləsin ki, dünya səviyyəli bir kinolar olsun ki, bizim də səsimiz dünyaya belə deyək də o kino ilə çıxsın. Qeyd edək ki, təqdim etmə mərasimi Mədəniyyət Naziri və Sinema Plusun dəstəyi ilə həyata keçirilir. Afto FM 107.7 FM dalğasında Azernews Media şirkətinin Sinema Radio, Kino Radio kanalı həftənin şənbə və bazar günləri dinləyicilərin görüşünə gəlir. Ümumiyyətlə, radio bir nəqliyyat mediasıdır və bu nəqliyyat mediasının əsas məqsədi insanlar yolda gedəndə dinləsinlər, mariflənsinlər kino haqqında və sonradan həmin bu dinləyiciləri tamaşaçıya çevirməkdir. Yəni, məqsədimiz budur və Azərbaycan Media şirkətdən bərabər hal-hazırda muzəyində işləyirik və məncə də o çox uğurlu bir layihəmizdir. Və bu layihə uzun müddət, ümid edirəm ki, davam edəcək və dinləyiciləri sevindirəcək. Layihənin əsas məqsədi yerli və əcnəbi kino sənayesini müqayisəli şəkildə təqdim etmək, təhlillər aparmaqdan ibarət idi. Burada milli filmlərin audio treylerləri, soundtracklar təqdim olunur, qonaqlarla müzakirələr aparılır. Kino Radio kanalının aparıcısı Erci Yağut, rəhbəri isə Kamran Qasımovdur.